Hər vaxtınız xeyir dəyərli izləyicilər. Yeni yasamalda 77 nömrəli marşrutun sonunda satışa çıxmış bir otaqdan iki otağa düzəlmə mənzildəyik. Mənzilimiz 62 kvadrat, 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir. Mənzilimi təzə təmir olunub, təmirdən sonra 5-6 ay cəmi yaşayış olub mənzildə. İndi isə ətraflı təqdim edin mənzilimizi. Gördüyünüz sizə mənzilimizin qonaq otağı hissəsidir. Döşəməmiz palat parketdir. Mənzilimizdə lazım olan bütün əşyalarla təmin olunub. Bir iki şey götürmək şərti ilə qalan bütün əşyalar mənzildə qalacaq inşallah. Pərdəsindən tutmuş, lüstüründən, divanı, televizoru, hər bir şey təmin olunub. Lakin bir iki şey götürüləcək mənzildən. Bura mənzilimizin qonaq otağıdır. Geniş qonaq otağımız var. İndi isə keçək digər otaqlarla, xolumuzla tanış olmağa. Bura mənzilimizin giriş xolu hissəsidir. Döşəməmiz qranit mərmər istifoldur. Girəndə sağ tərəfdə geniş qardrob yerləşib. Bura bizim sanuzelimiz. Yataq otağımız, qonaq otağımız və mətbəximiz. Domofonumuz quraşdırılıb, internet xəttimiz quraşdırılıb. Mənzil qəşəng zövqlə təmin olunub. Təmirdən sonra çox az yaşayış olub. 4-5 ay yaşayış olub mənzildə. Bura mənzilimizin mətbəxi. Mətbəx meybilimiz yığılıb. Aspiratorumuz. Hər bir şey qoyulub, özü baxalı materialdan istifadə olunub. Bura bizim mətbəximiz. Aspirator, güclü aspirator qurulub və gördüyünüz kimi şaxtaya birləşdirilib. İndi isə sanitar qovşağımızla tanış olaq. Bura bizim sanitar qovşağımız. Burada da lazımı bütün aksesuarlarla duş qabindən təmin olunub. Döşəməmiz qranit mərmər istifoldur. Bahalı aksesuarlardan istifadə olunub. Bura isə bizim qonaq otağımız. Qonaq otağımızın da döşəməsi palat parketdir. Pərdəmiz, çılçırağımız, lazımı bütün ləvazimətlərlə təchiz olunmuşdur. Qonaq otağımızdan eyvanımıza çıxışımız var. Binanın qazı suyu işığı daimidir. Şkafın içində kombi yığılıb. Balkonumuz cam balkonla bağlanıb. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda 77 nömrəli marşrutun sonunda. 62 kvadrat bir otaqdan iki otağa düzəlmədir. Qazı suyu işığı daimidir. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Mənzil nağd olaraq satılır, kreditə verilmir. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Əlaqə üçün 055 444 4145 nömrəsi ilə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın.